Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bugünləri mən çox ləzzətli, çox dadlı ərik şirəsi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın və videolarımı sonacan izləyin. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün öncədən yuyub suyunu süzdüyüm əriklərin içinin tumunu çıxarmağa başlayıram. Mən əriklərin tumunu çıxarıb bitirdim. İndi isə tumunu çıxardığım əriklərin hamısını bir dərin qabın içərisinə əlavə edib, üzərinə çəkisi qədəri ilə də su əlavə edəcəm. Mənim tumunu çıxardığım əriklərin çəkisi 3 kiloqramdır və 3 litrdə su əlavə edib ocağın üstündə bişirəcəm. Üç litr suyu əlavə etdikdən sonra qapağını bağlayıb ocağın üstündə əriklər əzilincəyə dək bişirəcəm. Əriklər yaxşı bişdi. İndi isə blenderə pürə halına gətirirəm. Əriklər püre halına gəldikdən sonra süzgəclə başlayıram süzməyə. Mən meyvə suyunun hamısını süzgəcdən keçirdim. 6 litr meyvə suyunun içərisinə 500 qram şəkər tozu əlavə edirəm. Şəkər tozu zövqə görədir. Kim istəsə az, kim istəsə çox əlavə edə bilər. Şəkər tozunu əlavə etdikdən sonra suda həll edib ocağın üstündə qaynadıram təkrar. Meyvə suyu qaynayıncaya dək bankalarımı qaynar suyun içərisində yuyuram. Mütləq şəkildə bankalar qaynar suyun içərisində yumaq lazımdır. Həmçinin bankanın qapaqlarını da. Bankanın qapaqları da təzə olmalıdır mütləq şəkildə. Bu arada meyvə şirəsini arada bir qarışdırmaq, üzərinə yığılan köpüyü də mütləq şəkildə götürmək lazımdır. Meyvə şirəsi qaynadı. İndi isə qaynar-qaynar bankalara əlavə edirəm. Meyvə şirəsinin hamısını bankalara əlavə etdim. 6 banka, aroma bankasından bir meyvə şirəsi alındı və bankaların üzərindəki köpükləri də mütləq götürmək lazımdır ki, bankanın içərisində qalıb qızqırma əmələ gəlməsin deyə. Bankanın üzərində olan köpükləri yığdıqdan sonra qaynar suyun içərisində olan banka qapaqları ilə bankaların ağzını bağlamağa başlayıram. Bankalar qaynar-qaynar ağzını bağladıqdan sonra 3 gün qalın adyalın içərisində bükülü vəziyyətdə saxlamaq lazımdır qaranlıqda.
Ve budur, benim təbii erişirim hazırdır. Gördüğünüz gibi çok güzel, çok mühteşem alındı. Herkes hazırlasın. Allah herkesi bağladığını, ağız sününle yemeği nasip etsin inşallah. Hazırlayacak olanlara önceden müş olsun deyirəm. Ve kanalıma hələ də abunə deyilsinizsə, abunə olub və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Ve videolarımı beğenibsinizsə, beğenmə işarəsinə toxunub like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.